Səs gəlir, ala bilə səsdə. Allah kirdi. Bunu tut, sən bunu tut Zeyf, sən. Bıraq, ayağımı dişlədi. Allah, sakin. Burada ala, bunun əlində şinədir. Ola, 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 ola. Bu videonun baş sponsoru Aviasales. Aviasales bilet satmır. Aviasales ən ucuz bileti sizin üçün tapır. Məsələn, Bakı-Moskva. Gediş tarixini seçəndə bir şey nəzər alın ki, yaşıl rəngli olan ən ucuz avia biletdir. Və sonra isə qayıdış tarixini seçirsiniz və bilet tapmaq düyməsinə basırsınız. Ondan sonra bir neçə saniyədən sonra Aviasales sizin üçün ən ucuz bileti tapır. Hamıya salamlar dostlar. Video keçmədən qabaq bir şey nəzərdə çatdırmaq istəyirəm ki, bu manyak videosunun ikinci hissəsidir. Kim birinci hissəyə baxmamışsa, i butonunda burada keçib baxa bilər yəni ki. Bir də sizdən xahişim odur ki, həqiqətən zəhmət çəkirik. Hal-hazırda 470 min abunəyəm. İstəyirəm ki, tez bir zamanda 500 min abunə olum. Bəlkə də Allahın işidir, bəlkə də bu videodan sonra 500 min abunə oldum. Sizdən xahişim nədir? Kim abunə olmayıbsa dostlar, abunə olsun. Və zıngır işarəsində hamısı düyməsini seçsin ki, bildirişlər gəlsin. Və az qala yadımdan çıxacaqdı. İbutonda 2 dənə kanal var dostlar. Eldar Qasanov. Eldar Qasanov Rusiyada videolar çəkir. Əyləncəli keçib baxa bilərsiniz. Və Mikmil kanalı var. Kulinariyadan sırf. Yəni keçin abunə olun və dəstək olun. Bir də dostlar, bu videonun altından çoxlu rəy yazın. Kimin rəyi çoxlu like ixsa, ona məndən bir glukoza, bir kaset hədiyyə. Özü balacadır, yox, böyüklərdən yəni ki. Və çox uzatmadan keçək videomuza. Mənsur! Ali, o çıxdı getdi qaqaq, o qaçdı qaqaq. Qaçdı aradan çıxdı özüm önə. Ali, məzələn, sələ, qaçdı nədir, ala? Allah, fanar da götürdü, çıxdı getdi bilə. Yox, bu başqa açıb özüm önə. Bizi çağırır özü... Telefon var üstündə. Qabın ömür tərəfindədir, yox. Qaç, bir dəqiqə gözlə, 5 dəqiqə yoruldum, yemə. 2 dəqiqə götürək burada. Ona dırnağım bayaqla bilə, dağıldı ya. Dırnağımı qırdı. Ona bu yenə gizləşdi. Yenə başlar. Mən də qorxuram. Qorxma, mən qəbisə nə çəkəm, bağlamaz. Qaqa, gün nə deyir, hə? Mən gəlir ki, bu hamısı Mənsurun zibilləridir, yalan. Hala, yox, mən bir sən gülməm ki, bizi çağırdı bilə də özü qaçdı. Onu qürəmi, qaqa. Şey yoxa çıxan kimi, manyak nə idi, müqavva deyir, nə deyir, dəvşim, nəsə də, o adam yoxa çıxan kimi, özü də yoxa çıxdı. Səs gəlir, ala, bu nə səsdə? Sus, sus, sus. Bu sənə çatdım da, bizi görür, prostor reaksiya vermir. Deyəm. Ay, qaqaş. Şşş, ki, hara gedəcək? Ana, cəb gedəcək. Deyəm, hara gedir, görə, göstər. Ala, kirdi, evə kirdi. Sənə evə girdi. Tutaq evdə bana. Evə girdi sənə. Bəyə bax. Bizi görür, xəstə şıxı da özümüzə tutmuşuq. Onu görməyə nədir, o... İt kimi iyi biz. Hadi, hanım, hanım. Ne ses? Soğuk. Başka da ses gel. Eşitin sesi. Sana da oradan da ses gel. Allah hakkı. Deyə. Valla bizim dəlixanına solan ola. Sənim o orijinəsi vahimi bastı. Buradan ses gel. Allah buradan ses gəlir. Mənsur, sən qaqa. Kimdir görür? Aa, qapı var burada. Dayan. Qaqa, bəlkə bunlar... Əlbirdilər, ala. Qaqa, gəl çıxaq ki də sən öl burda. Mas, bəşi bunlar əlbirdilər, mas. Gəl çıxaq ki də sən öl burda. Ala, Mənsur, anı, Mənsur, qaqa. Abi, Mənsur yoxdur, ala. Yox, təkdir, söhbət ondan gedmir. Gəl, gəl. Yaxşı gedək, gecək tuta biləcəyəm. Gəl deyirəm, ala, qorxam sən öl. Düş də düş, qaqaş, düş. Al, deyir. Al, bu neyir, ala, şey, yetir, bu neyir. Qaqa, gör nə deyirəm? Bıçağız adılar üstündə, sən o. Onun səsi gəlir də, deyə burdadır, qala. Deyə burdadır. Qaqa, mən belə işinə qorxmam, amma qaqa, bəbə işinə qorxmam. Daşı zadı vurar adamın başına, sən o. Alıq, o bıçağız adılar üstündə. Alıq, nə bıçağ et? Ay, qaqa, bana bir dənə söz deyir, qaqa, bir dənə gözdə. Biz sənə sələdik, qaqa, heç sənəmini söz deyirəm. Bir dənə sakit dur, qaqa, narahatın, bir sənə heç sələməyə Abın Allah zəmin də bilə bunu. Gəl bura, deyək deyən. Sak. Əsəmə toxdun, ala bura. Girib, deyək, içəri girib, deyək, sakin. İçəri girib. Ay, sən o Gəl. Amma qoyma çıxsın, gözlə bir dənə. Gözlə mən çəkin, mən özüm edək, çəkin. Bu tut, sən bu tut.
Sən bunu tut zev, sənə görə çoxşur. Qaç bir dəqiqə sakit dur, qaç bir dəqiqə sakit. Gözlə bir saniyə, ay qaqa. Ay qaqa. Ay qaqa. Ay bura ayağımı tişlədi. Qol ayağımı tişlədi. Ay həssas. Olub. Həssas sakit, sakit, sakit. Sakit. Vurma, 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 vurma. Sakit, sakit. Sakit, sakit. Sakit, sakit. Ay qaqa. Bir dənə gözlə. Ay qaqa. Gözlə bir dənə. Qala. Abi ayağımı tişləyib ala mən bu. Məsələn səni. Amma kaçdı da mı? Bırak. Ay! Ay bile! Şşşşş! Sakin, sakin. Bir tane gözler, ne iyiysen ay kız. Saç dur. Saç dur. Söp söp, yakışsan saç dur. Yakışsa yakış, yakış. Şşşş! Çekil, saç dur. Ay kulağıma zaman. Ay şu anda benim dışı, ay bile! Oğlum dışı. Ay ya! Abi sen o. Ay Diyan da o. Ben yoruldum bile. Diyan. Saç dur kız, saç dur. Ay qaqa, gözlə tişləmək qaqa, əlimə bax. İt üçündən qo... Səf. Adın nədir qaqa? Səf, saç dur. Adın nədir qaqa? Saç dur. Hə? Mənsur! Gəl sənə maşına qaqa söhbət edin. Gəl bir dəyə maşına. Bir dəyə kamerə saxlayıb da kömək elə, Coni. Bir dəyə saxlayıb da kömək elə. Telefon tut, sakitləşib. Səf. Yaxşı da yaxşı. Al. Bir dəqiqə. Ayıb lan. Mən səmə toxum. Qaş ayağım ağrıyır, mənim ayağım yaradı. Ayıb lanım. Ayıb lanım. Ayıb lanım. Zev səhərimi ver bir dənə. Qaldır da. Al bir dənə al. Mənim ayaq sinəmi qaqaş üçün. Girdi qaqa divara azadır sən o. Başqa acı olsun, divara azadır uzaq dur. Ha. Ayı uzaq dur, bir dəqiqə. Sən bu dənə də Allah haqqı. Bu nə var? Mod ola. Bu nə əlindəki nədir? Qaç. Ora! Qaç. Durmaş. Çavandılar. Uy, bunu itir. Ala, gəl, ben sənə lazım deyil. Qaç, sənə lazım deyil. Qaç, sənə lazım deyil. Təkil ava. Təkil ava. Ala. Qaç, bu nə? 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 Qaç, bu nə